Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. İslandiyada yerləşən Fagradalsfjall vulkanı 800 ildən sonra yenidən püskürüb. Vulkan İslandiyanın paytaxtı Reykjavik yaxınlığında yerləşir. Partlayış zamanı təəccüblü lava görüntüləri yaranıb. İslandiya əhalisinin isə vulkandan qorxması əksinə vulkanla bir neçə metr məsafədə əylənməsi təəccüblə qarşılanıb.